Xəbər verdiyimiz kimi, 2 gün öncə Binəqədi rayonu Cavadxan küçəsində yerləşən çoxmərtəbəli yaşayış binasında partlayış baş verib. Partlayış nəticəsində bir nəfər polis əməkdaşı həlak olub. Polis əməkdaşının toy görüntüləri sosial şəbəkələrdə yayılıb. Hadisədə həyatını itirən şəxs polis Məhəmməd Babayev olub. O, polis bölmələrinin birində sürücü vəzifəsində xidmət edib. Mərhumun yeni ailə qurduğu bildirilir. Qeyd edək ki, hadisə nəticəsində bir nəfər ölüb, daha 3 nəfər isə xəsarət alıb.